Paşinyanla ABŞ-ın dövlət katibi Anthony Blinken Dağlıq Qarabağdan danışıblar. Bazar ertəsi başlayan telefon söhbətində Bakının Yerevana təqdim etdiyi 5 bəndlik sülh təklifi müzakirə olunub. Azərbaycan açıqladığı baza prinsiplərinə dövlətlərin bir-birlərinin suverenliyi, ərazi bütövlüyü, beynəlxalq sərhədlərinin toxunulmazlığı və siyasi müstəqilliyini qarşılıqlı şəkildə tanıması, dövlətlərin bir-birlərinə ərazi iddialarının olmamasının qarşılıqlı təsdiqi və gələcəkdə belə bir iddianın qaldırılmayacağı cağına dair hüquqi öhdəliyin götürülməsi, dövlətlər arası münasibətlərdə bir-birlərinin təhlükəsizliyinə hədət öyrətməkdən, siyasi müstəqillik və ərazi bütövlüyünə qarşı hədə və gücdən istifadə etməkdən, habelə BMT nizamnaməsinin məqsədlərinə uyğun olmayan digər hallardan çəkinmək, dövlət sərhədlərinin delimitasiya və demarkasiyası, diplomatik münasibətlərin qurulması, nəqliyyat və kommunikasiyaların açılışı, digər müvafiq kommunikasiyaların qurulması və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığın qurulması daxil. Martın 14-də Ermənistan-Azərbaycanın 5 bəndlik sülh təklifinə cavabında sülh danışıqlarının təşkili üçün ATƏT-in Minsk qrupuna müraciət etdiyini açıqlayıb. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan təklif olunan bəndlərin mövcud problemləri tam əhatə etmədiyini qeyd edib. O qeyd edib ki, Azərbaycanla sülh sazişi üzrə danışıqlar ilkin şərtlərsiz aparılmalıdır. Mirziyanın sözlərinə görə Ermənistan tərəfi üçün prinsipial və əsas olan Dağlıq Qarabağın statusunun yekun olaraq dəqiqləşdirilməsi və orada yaşayan ermənilərə hüquq və azadlıqların təmin edilməsidir. Nazir Dağlıq Qarabağ münaqişəsinin Ermənistan tərəf üçün ərazi deyil, hüquq məsələsi olduğunu deyib. Azərbaycan Prezidenti İlham Əliyev dəfələrlə Dağlıq Qarabağ münaqişəsinin status məsələsinin artıq tarixdə qaldığını bildirib.